Bakı, yanvar günlerinin karına bürünmüştür. Kışın soyuğu özünü her yerde gösterir. Lakin Neft Sanayi Nazirliği Fəaliyyət Təminatı İdarəsinin parniklərində bahar mənzərəsi görülür. 7600 kvadrat metr sahəsi olan bu parniklərdə hər il bol limon, xiyar və pomidor yetişdirilir. 1956-cı ildə buradan götürülən ümumi məhsulun miqdarı 900 sentinə çatdırılmışdır. İndi Dilövsə Hüseynova böyük qayğı ilə becərdiyi tərəvəz bitkilərinin bəhərini yığır. Bu günlərdə parniklərdəki limon ağaclarından ilk dəfə olaraq 10 minə qədər limon dərilmişdir. Burada yetişdirilən tərəvəz və sitrus meyvələri müntəzəm olaraq Bakı zəhmətkeşlərinə göndərilir.